Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu gün mən sizə şonka və şirin şokoladda kəsmişlə qalyan altı hazırlayacağam. Bunun üçün bizə lazım olan ərzaqlar 2 ədəd yumurta, hardasa bir 100 qrama yaxın küngüt, lavaş, dönər lavaşı, daha sonra şirin kəsmikdir. Şokoladlı kəsmik, qatıq, süt və bir də yağ lazımdır. Əziz izləyicilərim, əvvəlcə mən sizə göstərim ki, yumurtanın ağını sarısından ayırmışam. Sarısını üzünə vurmaq üçün saxladım. Ağını isə indi istifadə edəcəm, sos düzəldəcəm lavaşın içərisində vurmaq üçün. Deməli, 2 ədəd yumurtanın ağı sosumuz üçün, əvvəlcə sosumuzu düzəldək. 2 ədəd yumurtanın ağı, daha sonra atıq götürək. İki yemək qaşığı qatıq. Daha sonra 2 yemək qaşığı süt. Bu bir. Bu da 2 yemək qaşığı. 2 yemək qaşığı süt. Daha sonra yağ. 2 yemək qaşığı. Bir. 2 yemək qaşığı yağ əlavə etdim və bunları yaxşıca qarışdıracağam. Və bunları qəşək qarışdıracağam. Bunları yaxşıca qarışdırdım, əziz izləyicilərim. İndi isə lavaşımızı götürürük. Dörd adət əvvəlcə götürəcəyik, deməli belə. Əvvəlcə birini götürdüm, gördüyünüz kimi və üzərinə buradakı sosumla sürtəcəm, sürtdüyüm sosdan. Keçəcəmə hər yanına, deməli, yaxşıcana hər yanına sosumuzu sürtürük. Bu xıt-xıt da alınır, qəşəng alınacaq. Yaxşıcana hər yanına, deməli, sosumuzu sürtdükdən sonra bütün lavaşlarımıza belə hamısına sosumuzu sürtürük. Və
ikinci qatını da vurdum və indi keçirik üçüncü qatına. Üçüncü qatına da vurduk. Və üçüncü qatına da çoxunu vurduk. Və dördüncü lavaşımızı artıq doyuruq. Dördüncü lavaşımı da qoyduqdan sonra yenidən tozumu yenə içəcəm. Sosu sürsəndə sos yumuşaq idi. Əvvəlki videolarda mən sizə tək-tək lavaşların içərisində qoymağı göstərmişdim. Amma bu başqa fəsundur, həm də sukuşon qayladı. İndi isə əziz izləyicilərim, dördüncü lavaşımızı da yaxşıca sosladıqdan sonra indi mən bunu kəsəcəm. Ortadan kəsirik. Əvvəlcə ortadan kəsirik, daha sonra ikiyə bölürük. İzləyicilərim, indi neyinirik? İndi burada deməli 4 ədəd gördüyünüz kimi 4 ədəd alındı və 4 ədədi indi içərisinə sukuşon qoyacaq mən. Çay qaşığı götürürük və çay qaşığı deməli, sıxşonka qoyuruq içərisinə. Sıxşonka şokolanı bilmirəm, amma mənim ən sevdiyim də sıxşonka. Belə sıxşonka qoyuruq. Hadisə bir çay qaşığı nəzərinizdə tutun. Və qoyduqdan sonra, yaxın ki, oradan görsənə bura. Və qoyduqdan sonra əvvəlcə qıraqlarını qatlayıq ki, qara çıxmasın deyə bu qıraqını qatlayıq, daha sonra bu qıraqını qatlayıq və büçməyə başlayıq. Və bir formada büşdükdən sonra qabımıza qoyuruq. Daha sonra ikincisini edək. Çiğ qaşı
3 sarı qaşığı. Mən bayaq bir dedim, amma bir yox, 3 sarı qaşığı. Əziz izləyicilərim, 3 çay qaşığı əlavə edin. Bir azdır çünki. Lavaşdan lavaş da fərq var, yəni. Elə lavaş var ki, bir tökdüm, eləsi var, iki tökdüm, eləsi var, üç tökdüm. Siz zövqə görə baxarsınız, yəni. Nə qədər istəsəniz. Tökərsiniz. Yəni, bu zövqə görə də yenə də deyirəm. Üstünə basırıq ki, açılmasın və hopsun özünə. Belə. İndi əziz izləyicilərim, görək buna nə qədər gedəcək. Məncə 3-4 səs bəsdir, yetərlidir, 4 çox olur. Və digərində o formada edəcəm, bir digərində və üzərini yumurtalamalı mən sizə göstərim. Artıq üzərini yumurtalıyıq. Və üzərini yumurtalıyıq, əzsizləcəm. Yumurta da sarısı suyun üzerine və gözünə də vurdum. Açıldığına görə gözünü çevirdim. Belə. Üzərinə isə biraz küngül səpirik. Üzərinə biraz da küngül səpdik. Gördüyünüz kimi. Üzərini biraz da küngül səpdik və bunu da belə qoyacam, əlavə edəcəm. Sonra mən sizə başqa cür formasını da indi göstərməliyəm ki, deməli, bunu da içərisinə gəlin, bundan qoyaq ki, sonra videodan sonra mən də gələndə tez-tez edim. Mən sizə göstərmək üçün ona etdim. Və onu da içərisinə bundan qoyuruq. Bu da şokoladlı kəsmikli şokoladlı. Hədəm su dizək. Onu da içərisinə bundan qoyduq. Və indi büçəcəyik. Bunu deməli yaymaq üçün yaxşı yaymaq lazımdır. Qalmadı. Qəşək yaymaq lazımdır. Əsləcəm, bundan yaxşı zaman.
içərisini zövqə görə, deməli, nə qədər istəsəniz özünüz qura bilərsiniz. Belə batalayırıq. Suşonka da fərqli olaraq bu. Burada məncə açılmayacaq. Suşonka biraz ki, süzülür. Ona bu süzülür. Belə. Bunu da artıq qoydum, gördüyünüz kimi və üzərini yumurtlayacaq. Yumurta sarısı. Bolca yumurta sarısı qoyub üzərinə və üzərinə də biraz küngül səpilik. Bu da digər oldu. İndi mən digərləndə edəcəm və sonda sizə pişməsini göstərəcəm. İzləyicilərim, indi isə sobamıza qoyuq. Həmişə kisimə 90 dərəcə, 150 dərəcə və 600. İndi qoyacaq sobamıza, haradasa 15 dəqiqə. Mən elə gəlir ki, haradasa 15 dəqiqə mən elə gəlir ki, hazır olacaq. Siz də edin, çox qəşəng alınaq. Bir də pişəndə mən sizə göstərəcəm. 15-20 dəqiqə pişməlidir. İnşallah pişəndə görüşək. Siz izləyicilərim, artıq gördüyünüz kimi hazırdır. Siz də edin, çox qəşəng alınır. Muş olsun.